Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Avrasiya regionunda Rusiya-Ukrayna böhranının qaçılmaz olaraq yeni təhlükəsi elinə gətirib çıxaracağı faktı hərbi əməliyyatların lap əvvəlindən nəzərə çarpırdı. Bunu Ermənistan parlamentindəki Şərəfin Var fraksiyasının deputatı Tigran Abramyan deyib. Bunun sözlərinə görə Rusiyaya qarşı beynəlxalq qarşıdurma yalnız sanksiyalar Ukraynaya tədarük edilən külli miqdarda silah və maliyyə dəstəyi ilə məhdudlaşmayacaq. Abramyanın fikrincə Rusiya ətrafında onun ənənəvi təsir dairələrində yeni qaynar nöqtələr yaradıla və mövcud olanlar qızışdırıla bilər. Abramyan müharibənin Cənubi Qafqaza və Rusiya daxilinə sıçrayacağını da iddia edib. Bütün bunların fonunda Ermənistan hakimiyyətinin bəyanatları, davranışları və siyasəti nəinki təsvir etdiyi hadisələrin qarşısını almağa imkan yaratmır, həm də yeni eskalasiya üçün münbit zəmin hazırlayır. Onlar heç anlamırlar ki, yeni müharibə təkcə Qarabağla məhdudlaşmayacaq. Savaşın bu raundunun Ermənistana keçməsi ehtimalı daha çoxdur, deyə deputat bildirib.